Sosial müdafiə bir termin olaraq 20-ci əsrin sosial innovasiyası hesab olunur. Termin olaraq yeni olsa da, sosial müdafiə metodları əslində o qədər də yeni deyillər. Hətta çox qədim zamanlardan, belə deyək, bu günümüzə gəlib çatan sosial müdafiə metodları var. Məsələn, toy zamanı gəlinə qızılların və cehizlərin verilməsi elə hesab olunurdu ki, o vaxtlar əgər müharibədə və yaxud xəstəlik nəticəsində dünyasını dəyişsə, o gəlin həmin qızılları, cehizləri istifadə etməklə öz uşaqları və özü üçün ən azından təməl ehtiyacları ödəyə biləcək. Və yaxud deyək, toy mərasimlərində və ya yas mərasimlərində ev sahiblərinə icma tərəfindən həm maddi, həm də təbii yardımların olunması da icmanın o ailəni həmin riskdən və ya şokdan qorumağa çalışması idi. Yəqin ki, hamımızın ağlına gəlir, lotereya oynamaq deyə belə deyək, bir şey var idi əvvəllər. Bu əvvəllər icma içərisində, belə deyək, icma üzvlərinin bir-birlərini müdafiə etmək üçün yaratdıqları kiçik bir fond idi o lotereya dediyimiz şey. Harda ki, hamı deyək ki, ora hər ay bir ianə eləyirdi və hər ay bir icma üzvü o məbləği öz ehtiyaclarını ödəmək üçün, öz vəziyyətini rifahını yaxşılaşdırmaq üçün istifadə eləyirdi. Sosial müdafiə ümumiyyətlə insanların rifahına mənfi təsir eləyən, onları yoxsulluğa düçar eləyə biləcək hadisələrin qarşısının alınması, onların idarə edilməsi və təsirinin azaldılmasını özündə ehtiva edən bir mexanizmdir. Xidmətlər və proqramlar toplusudur, belə deyək. Həm universal insan hüquqları bəyannaməsində, həm də sosial-iqtisadi və mədəni hüquqlar üzrə konvensiyada sosial müdafiə insan hüquqlarından biri kimi qeyd olunubdur. Və həmin sənədlərə tərəfdaş çıxan, onları imzalayan ölkələrdə, dövlətlərdə öz əhalilərinin sosial müdafiə hüququnun təmin olunması öhdəliyini götürürlər. Və bu öhdəliyi yerinə yetirmək üçün bütün mümkün resurslarından istifadə eləməlidirlər. Sosial müdafiə insanlara kömək eləyir ki, onlar qarşılaşdıqları riskləri və şokları tək başına atlata bilsinlər, belə deyək, öhdəsindən gələ bilsinlər. Risklər və şoklar deyəndə nəyi nəzərdə tuturuq? Burada çox geniş, belə deyək də, hadisələr toplusu nəzərdə tuturuq, hansı ki, bizi yoxsul edə bilər. Deyək ki, təbii fəlakətlər, müharibələr, xəstəliklər, pandemiyalar, əlillik, ailə başçısını itirmək və s. kimi, belə deyək, hadisələr nəzərdə tutulur. Əslində sosial müdafiənin əsas məqsədi odur ki, insanlara tək başına bu şoklarla mübarizə aparmağa kömək eləsin. Amma elə hallar ola bilər ki, onda insanlar tək başına mübarizə apara bilmirlər. Bu halda da sosial müdafiənin dəstək funksiyası önə çıxır və insanlara kömək eləyir ki, onlar dövlətdən dəstək alsınlar həmin şokları öhdəsindən gələ bilmək üçün. Belə deyək, bəzi hallarda hansısa bir sosial müdafiə proqramını qurmaq üçün bir nəfərin olmağı bəs eləmir. Bəzi mexanizmlər kollektivə yönəlir. Deyək ki, sığorta sistemi qurmaq üçün bizə mütləq bir qrup insan lazımdır. Biz bir nəfər üçün sosial sığorta və yaxud tibbi sığorta sistemi qura bilmərik. Eləcə də bəzi şoklar var ki, və yaxud risklər, onların qarşısını almaq üçün bir nəfərin iradəsi və yaxud bir nəfərin marağı kifayət deyil. Deyək ki, bir kənddə çaya bənd salmaq lazımdır. Bunun bir nəfərin ehtiyacı olsa, bu çox bahalı, belə deyək, mexanizmdir də, düzdür. Bir nəfər üçün bunu eləyə bilmərik. Biz mütləq həmin çayın sahilində yaşayan bizə bir qrup insan lazımdır. Onların istəyi, ehtiyacı lazımdır ki, biz o bəndləri sala bilək. Və yaxud kollektiv üçün yaradılan xidmətlərə, deyək ki, hava proqnozu sisteminin mövcud olmağı və ya torpaq sürüşməsinin qarşısını alan terrasların qurulmağı. Bu, belə deyək, bir qrup insanın, bütün əhalinin rifahının yaxşılaşdırılmasına təsir eləyə biləcək ictimai əmtəələrdir bunlar və belə deyək də, həm də dövlətin bir növ sərmayəsidir ki, o əhalini təbii fəlakətdən qoruyur və əhali, belə deyək də, rahat olur, iqtisadi inkişafa töhfə verməyə çalışır. Öz biznesini qurur, əkinini inkişaf elətdirir və s. Sosial müdafiə həmçinin dövlət və vətəndaş arasında körpü rolunu oynayır.
ən yaxşı nümunələrindən biri, məsələn, almanların çox istifadə etdikləri Bismarckın sığorta haqqında qanunu tətbiq olunanda bütün Alman əhalisi tərəfindən bu böyük rəğbətlə qarşılanmışdı və Alman alimlər elə hesab edirlər ki, onların millətin formalaşmasında məhz bu sosial sığorta deyək proqramının, bu sosial müdafiə metodunun böyük təsiri var. İki halda belə deyək, dövlətlər özləri maraqlıdırlar sosial müdafiəni siyasi üstünlüyün əldə edilməsi üçün istifadə eləməyə. İki halda belə deyək də onlar sosial müdafiə ilə bağlı islahatlar eləməyə maraqlı olurlar. Birinci o haldır ki, onlar seçkilərə gedirlər, ya parlamentdə, ya deyək ki, hökumətdə üstünlük əldə etmək istəyirlər, seçilmək istəyirlər. Onda onların platformasına siz fikir verəcəksiniz ki, sosial müdafiə ilə bağlı çox yaxşı yazılmış bir islahatlar paketi öz əksini tapıb. İkinci halda, yəni birinci halı nümunə olaraq demək olar ki, məsələn, Obama seçiləndə deyirdilər ki, onun səhiyyə islahatları ilə bağlı verdiyi vədlər seçicilərin fikrinə təsir etmişdi gözə gələn miqdarda. Digər bir deyək ki, üsul isə seçiləndən sonra seçkini legitimləşdirmək üçün belə deyək də hökumətlər yerlərini bərkitməkdən ötürü islahatlara gedirlər. Pensiyaları artırırlar, müavinətləri artırırlar, yeni sosial sığorta sxemləri və yaxud sosial xidmət proqramları tətbiq edirlər. Tez-tez sual olunur ki, sosial müdafiəni kim təmin eləməlidir? Mənim yadıma gəlir ki, mən ilk dəfə bu sualı eşidəndə demişdim ki, dövlət təmin eləməlidir, əlbəttə ki. Sonralar öz tələbələrimə də bu sualı verəndə hamı deyirdi ki, dövlət təmin eləməlidir, dövlət təmin edir, dövlətin bu öhdəliyi var və s. Yəqin postsovet ölkələrindən olanlardan soruşsaq çoxsundan oxşar cavablar alarıq. Amma əslində bu dövlətin öhdəliyi olmaqla yanaşı, eyni zamanda dövlət sosial müdafiəni təmin edən tək institut deyil. Burada vətəndaş cəmiyyətinin, qeyri-hökumət təşkilatlarının rolu danılmazdır. Böyük sığorta şirkətlərinin, böyük işə götürənlərin, fikir versəniz, bir çox işə götürənin, belə deyək, hansılar ki, minlərlə işçiləri var, onların özlərinin sosial sığorta və ya sosial müdafiə paketləri olur balaca. Məzuniyyət hüququ ilə bağlı, deyək, artıq günlərin ödənilməsinə bağlı, hansısa bir ailə vəziyyətinə dəyişiklik olarsa işçilərə verdikləri xüsusi imtiyazlar var. Deyək, uşaqlı analara və yaxud yeni evlənənlərə. Həmçinin dini qurumların sosial müdafiədə rolu danılmazdır. Məscidin, kilsənin, sinaqoqun, onların özlərinin də adətən icmaya yönəlmiş, lap belə deyək də, aşağı icma səviyyəsində göstərilən xidmətləri olur. Sosial müdafiənin əsas maliyyələşmə mənbəyi əhalinin verdiyi vergilər və sosial ayırmalardır. Hansılar ki, bizim maaşlarımızdan, biznesimiz varsa gəlirlərimizdən biz onu ödəyirik. Eyni zamanda ayrı-ayrı sosial müdafiə proqramları beynəlxalq təşkilatların, korporasiyaların iyanələri və qrantları hesabına maliyyələşdirilə bilər. Eləcə də kreditlər hesabına maliyyələşdirilə bilər. Lakin istənilən sosial müdafiə proqramı və yaxud xidmət deyək ki, tətbiq olunanda bunu yaddan çıxartmamaq lazımdır ki, bunlar hamısı çox bahalı, belə deyək də, ərsəyə gələn xidmətlərdir. Ümumiyyətlə sosial müdafiə özü çox bahalıdır və dövlət birbaşa özü maraqlı olmalıdır ki, xərclədiyi pulun, belə deyək, əgər dövlət büdcəsindən xərcləyirsə xüsusilə maksimum səmərəli istifadəsinə çalışsın. Deyək ki, səmərəlilik də özünü nədə göstərir? Mütləq bütün xidmətlər, proqramlar əhalinin ehtiyaclarına uyğun olmalıdır. Əgər xidmət yaranıbsa, dövlət ona pul xərcləyirsə, həmin göstərilən icmada buna ehtiyac yoxdursa, deməli biz pulu boş yerə xərcləyirik. Və yaxud bütün yaratdığımız xidmətlər, proqramlar hamısı faktlara əsaslanmalıdır, tədqiqata əsaslanmalıdır. Biz əvvəlcədən bilməliyik ki, bizim icmamızda nə yaxşı işləyir, nəyə ehtiyac var. O ehtiyaca əsaslanmağı da yenə faktın vacibliyindən belə deyək də irəli gəlir. Digər bir üçüncü məqam isə burada da yenə dövlət özü maraqlı olmalıdır.
Biz mütləq elə eləməliyik ki, proqram və xidmətləri idarə edən, əhaliyə çatdıran şəxslər müvafiq bilik və bacarıqlara sahib olsunlar. Əgər sizin yaratdığınız sosial müdafiə sistemi belə dörd dörtlükdürsə, bütün cəhətlərə görə mükəmməldirsə, lakin onu sosial müdafiədən anlayışı olmayan insanlar icra eləyirsə, o zaman sözsüz ki, biz bütün resurslarımızı israf etmiş oluruq. Deyək ki, hansısa bir sosial xidmət göstərilir. Əhali deyək 50-li olan şəxslər həmin xidmətdən istifadə edirlər. Bu sosial müdafiə sisteminin belə deyək də əhaliyə verdiyi xidmətlərdən biridir. Lakin 50-li olan şəxslərə xidmət göstərən şəxslər lazımi bacarıqlara sahib deyillər. Əksinə təsəvvür eləyin ki, insan sonradan 50-lik qazanıb, bu onun həyatı üçün kifayət qədər böyük, belə deyək, yoxsulluğa düşmək üçün böyük riskdir, özü üçün psixoloji travmadır və insan gəlir, onu heç kim başa düşmür. Onun ehtiyaclarını heç kim dəyərləndirə bilmir həmin xidmətdə. Ehtiyaclarına uyğun xidmət görə bilmir. Bu travmanın daha da böyüdür. Və belə deyək də biz əhali narazı olur, amma biz xidmətə pul xərcləmiş oluruq. Və yaxud deyək ki, ölkə səviyyəsində himayədar qayğı xidməti var idi bir neçə il bundan qabaq. İnternatlarda olan uşaqları öz bioloji ailələrinə qaytara bilmək mümkün deyildisə, onda biz himayədar ailələrə onları vermək planlayırdıq. Bu foster care adlanır da, dünyada çox məşhur müdaxilədir. Amma foster care-in Azərbaycanda tətbiqi ilə bağlı heç bir belə deyək, ciddi fakt toplanmamışdı. Və bir müddət həmin deyək ki, o proqramı icra edən qurumlar öz enerjilərini, vaxtlarını, maddi resurslarını xərclədilər, amma hal-hazırda Azərbaycanda himayədar ailə varmı? Yoxdur. Bu o deməkdir ki, bizim himayədar qayğı modelinə xərclədiyimiz maddi resurslar israf olunub. Sosial müdafiə sistemində işləyən şəxslərin müvafiq bilik bacarıqlara olması lazımdır dərkən, yer gəlmişkən onu deyim ki, məsələn, bizim ölkədə sosial müdafiə üzrə xüsusi təhsil yoxdur. Yəni ayrıca bir sosial müdafiənin idarə edilməsi üzrə təhsil proqramı yoxdur. Biz bir neçə başqa belə deyək, yaxın sahələrdə işləyən insanları ən yaxşı halda ora transform edirik. Eyni zamanda sosial müdafiə xidmətlərini, sosial müdafiə proqramlarının əhaliyə çatdırılmasında əsas belə deyək, açar rollardan birini sosial işçilər oynayır. Sosial iş təhsili Azərbaycanda çoxdandır var, 2005-ci ildən. Amma belə deyək, təhsil ümumidir. Heç də bütün sosial iş tədris edən universitetlərdə təhsilin keyfiyyəti beynəlxalq standartlara, eləcə də yerli bizim tələblərimizə uyğun deyil. İşə götürənlərdən çox belə şikayət eşidə bilərsiniz ki, onlar sosial iş məzunu gəlir, lakin lazım olan ən təməl bacarıqlara belə hərdən yiyələnməmiş olur. Bu o deməkdir ki, universitetdə onu yaxşı öyrətmirlər. Eyni zamanda vacib olan digər məsələ də odur ki, bizim sosial işçilər də, eləcə də sosial xidmətlərdə işləyən digər işçilər xidmətin növünə görə, göstərdikləri xidmətin növlərinə görə ixtisaslaşmalıdırlar. Bizdə hər şeyin təhsili çox ümumidir. Deyək ki, əlilliyi olan şəxslərə xidmət göstərən sosial işçi mütləq həmin sahə üzrə ixtisaslaşmalıdır. Eləcə də ağıllarla işləyən sosial işçi və yaxud məişət zorakılığı qurbanları ilə işləyən sosial işçilər. Sosial işçilər həm də belə deyək də bu sistemdə ona görə açar rolu tuturlar ki, onlar ən aşağıdadırlar. Belə deyək də əhaliyə ən yaxın olanlardılar. Və onlar belə deyək, biz dedik fakt lazımdır. O faktı asanlıqla toplayıb yuxarı instansiyalara, belə deyək, qərar verənlərə, tədqiqatçılara və ya xidməti formalaşdıranlara gətirə bilərlər. Ona görə də sosial işçilərin sistemdə belə deyək də rolunu önəmsəmək lazımdır. Eyni zamanda deyək ki, təhsil qurumları ilə sosial xidməti göstərən, sosial müdafiəni təmin edən qurumlar arasında mütləq əlaqə olmalıdır. Deyək, tələbələr vaxtı-vaxtına təcrübə proqramlarına getməlidirlər. Həm universitet bilməlidir ki, onun tələbələrini potensial işə götürən qurumların ehtiyacları nədir? Onlar necə kadr istəyirlər ki, universitet onların ehtiyacına uyğun kadrı formalaşdırsın.
Eyni zamanda da tələbələr deyək ki, ayrıca yaxşı məişət zorakılığı qurbanları da sosial iş ixtisası aça bilmirik universitetdə. Amma ən azından tələbələr seçim edə bilərlər. O sahə üzrə təcrübə ilə ixtisaslaşa bilərlər. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.